Salam hörmətli izləyicilər, xoş gördük sizi Quşlar TV kanalında. Ə, əziz izləyicilər, bu gün də istədim sizə bu Kanada hinduşqaları haqqında danışmaq. Ə, bizim ölkədə və bir çox ölkələrdə çox məşhur olan bu Kanada hündüşqaları haqqında bir balaca məlumat vermək. Deməli, əziz izləyicilər, bunların ilə adından da məlumdur ki, bu hündüşqaların yurdu Kanadadır. Kanada hündüşqaları deməli dəvəquşundan sonra ikinci böyük çəkili hündüşqalardı. Yəni dəvəquşundan sonra ikinci çəkili uş əsırasında bu Kanada hündüşqalarıdır. 3 ayında bunlar artıq ə, kəsilməli olurlar, yəni yaxşı çəki verirlər. Artıq bunları 3 ayından sonra ə, kəsmək olar. Təbii ki, yaxşı <coughs> baxsanız, yəni biri var indi zəif baxasız, az çəkibəri. Bir də var ki, yaxşı baxmaqla 3 ayında bunlar çox yaxşı, belə deyərdim, çəki verirlər. Bu Kanada hinduşqaları, əziz izləyicilər, bizim o yerli hinduşqalarla baxanda balaları çox dözümlü olur. Xəstələnmirlər. Yəni bizimkilər zəyif olurlar bu Kanada hinduşqarlarına baxanda. Ancaq bu Kanada hinduşqarlarının balaları çox aktiv, xəstəliyə davamlı və yaxşı böyüyürlər. Bu barədə onlar yaxşıdır. Böyükləri isə deyilənə görə 2-ci ilindən başlayırlar yaxşı yumurtda verməyə. Yəni 1-ci il biraz zəif verirlər, 2-ci ilindən artıq başlayırlar yaxşı yumurtda verməyə və 4 ilə kimi bu hündüşqalar yumurtda verir. Yəni bunu əgər ə, siz saxlasanız, yəni bizdə Azərbaycanda çox vaxtı hündüşqaları 1 il, maksimum 2 il saxlayırlar, ondan sonra kəsirlər, ay qocaldı, filan beşməkən. Ancaq xarici ölkələrdə hündüşqanı 3-4 il saxlayırlar. Yəni bunu da ə əgər siz alsaz, saxlasaz, yəni ikinci il bu yaxşı yumurtda verəcək və ondan sonra da bir 2 il saxlamasız 4-cü ilinə kimi bunlar çox yaxşı yumurtda verir. Bir belə deyərdim, minusları odur ki, bunlar kürt yatmırlar, yəni o Kanada Hündüşqaları bizim yeri, hündüşqalarımız kimi kürtə yatmırlar. Bildiyiniz kimi bizim hündüşqalarımız 15, 17 yumurtada yumurtdayıb yatır. Ancaq Kanada hündüşqaları ə, yatmırlar. Çox yumurtda verirlər, ancaq onları inkubatora qoyub çıxardıb belə artdırırlar. Reyt ki, reyt ki bəziləri yata bilər, yəni 10 dənədən biri ə, yata bilər. İndi əziz izləyicilər, bu Kanada hinduşqalarının çəki verimi və yumurtda verimi haqqında ə, bir balaca sizə məlumat vermək istərdim. Deməli, bu Kanada hinduşqalarının erkəkləri 20 kiloya kimi ət verirlər, hətta ə, 20 kilonu da belə keçə bilərlər. Dişləri isə 16 kiloya kimi ət verirlər, təbii ki, yaxşı baxımda. Yumurtda verimi isə bunların, deməli, ə, 10-100 ədəd birinci ili yumurtda verir və hər yumurtdanın qramı 75 qram olur. Deməli 8 ayında artıq bunlar başlayırlar yumurtlamağa və 15 ayına kimi yumurtlayırlar. Yəni elə bil 8 ayında başlayıb 15 ayına kimi bunlar yumurtda verirlər, sonra fasilə gedib bir də gələn il belə ə 3 aylığında bunlar artıq ə, 4 kilo, 5 kilo ətə malik olurlar. Yəni 4-5 kilo artıq ət verirlər. Yəni bir çoxları nə məsəhət görərdim bunu saxlamaq. Ə, bəziləri bizdə yeri, düşqə saxlayır, o da 10-15 bala verəyə vərmiyə. Onlar da ölürlər. Qal qal çoxu qalmır. Ancaq bunlar 100-ə yaxın yumurtda verirlər. İnkubatora qoyur çıxırdır. Nə qədər də olmasa bir hinduşqadan ən azı 70-80 dənə bala götürmək olar. Ondan da lap belə ölsələr, harda-sə 20, 30-u, 40-ı belə qalacaqdır. Yəni təbii ki, o da ölmək də sizdən asılıdır, baxmağınızdan. Yəni məsləhət gördüm, yeyir hinduşqaların yerinə bu hinduşqadan saxlayasınız. Bağ belə əziz izləyicilər, bu gün də istədim sizə bu Kanada hinduşqaları haqqında bir balaca məlumat verəm. Nə qaranlıq qaldısa, kommentar əyalarda yazın, rəylərinizi bildirin, suallarınızı verin. Mən də çalışacağam ki, quşçuluqla bağlı sizin suallara cavab verəm və az da olsa sizə kömək elmə uzadam ə yenə də hər kəsə təşəkkürlər. Kanalımıza abunə olun, videolarımıza like qoyun və bizi izləməyi unutmayın. Mən də çalışacağam ki, hər gün yeni-yeni belə bir faydalı, məarifləndirici videolarla sizin görüşünüzə gəlim. Yenə də hər kəsə təşəkkürlər. Çox sağ olun, gələn görüşlərədək.